إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدًا عبده ورسوله يا أيها الذين آمنوا اتقوا الله حق تقاته ولا تموتن إلا وأنتم مسلمون يا أيها الناس اتقوا ربكم الذي خلقكم من نفس واحدة وخلق منها زوجها وبث منهما رجالا كثيرا ونساء واتقوا الله الذي تساءلون به والأرحام إن الله كان عليكم رقيبا يا أيها الذين آمنوا اتقوا الله وقولوا قولا سديدا يصلح لكم أعمالكم ويغفر لكم ذنوبكم ومن يطع الله ورسوله فقد فاز فوزا عظيما أما بعد فإن أصدق الحديث كتاب الله وخير الهدي هدي محمد صلى الله عليه وسلم وشر الأمور محدثاتها وكل محدثة بدعة وكل بدعة ضلالة وكل ضلالة في النار. Muhterem kardeşler, Allah'ın bize bəxş nimetler saysız hesapsızdır. Allah Teala buyurur: وَاِنْ تَعُدُّوا نِعْمَةَ اللّٰهِ لَا تُحْصُوهَا. Eğer Allah'ın nimetlerini saymak isteseniz, onları sayıp kurtarabilmeyeceksiniz. Ve Allah'ın bize verdiği her bir nimet, bizde olan her bir nimet Allah tarafındandır, Allah'tandır. Allah Teala buyurur: وَمَا بِكُمْ مِنْ نِعْمَةٍ فَمِنَ اللّٰهِ. Size verilen her bir nimet Allah'tandır. Ve eğer bu nimetlerin davamiyette olmasını ve hemşinde artmasını istəyiriksə, bu zaman bu nimetlere göre Allah'a şükretmeliyiz. Ve Allah'ın nimetlerinin artması ve onun davamiyette olmasının sirri de bundadır. Şükretmekte. Allah Teala buyurur: وَاِذْ تَأَذَّنَ رَبُّكَ لَاِنْ شَكَرْتُمْ لَازِيدَنَّكُمْ وَلَاِنْ كَفَرْتُمْ وَاِنَّ عَذَابِي لَشَد۪يدٍ. Rabbiniz buyurdu: eğer benim nimetlerime şükür etseniz, ben o zaman bu nimetleri artıraram. Yok, eğer nankörlük etseniz, bilin ki benim əzabım şiddetlidir. Ve Allah'ın nimetlerine şükür hem dille hem de emelle olmalıdır. Allah'ın nimetlerine dille şükür dedikdə, yani Allah'ın nimetlerine göre Allah'a hamd etmek, zikretmek, Allah'a hamd etmek ve bu nimetlerin Allah tarafından olmasını itiraf etmek dille ve hemçinin de bu nimetleri yeri gelinde hatırlamak lazımdır. Necə ki Allah Teala buyurur: وَاَمَّا بِنِعْمَةِ رَبِّكَ فَحَدِّسْ. Rabbinin nimetlerine gelince ise bu nimetleri hatırla. Ve hemçinde dille şükretmek dedikdə, qul gerek özünü qəlbən bilməlidir ki, bu nimet hansısa səbəbdən ona gəlib çıxıbsa, bunun səbəbkarı Allah Teala'dır. Yani Allah bu nimeti verir, bunu qəlbən etiraf etməlidir. Ve buna göre de Allah'a şükretməlidir diliyle. Ama nimetlere əməllə şükür etmək dedikdə isə, bu nimetleri Allah'ın razı qaldığı işlere sərf etməkdir. Bu nimetleri Allah'a asilikdə ve hemçində günahda işlətməməkdir. Budur əməllə nimete şükür etmək. Məhz bu halda Allah Teala bu nimeti davamiyyətli eder ve hemçinin de artırar. Allah Teala'nın bize verdiği nimetler saysız hesapsızdır. Mesela Allah Teala bize göz nimeti verir ve bu göz nimetinin şükrü
bu neməti, yəni gözü harama sərf etməməkdir. Və bu neməti Allahın razı qaldığı əməllərə, yəni Quran oxumağa, elmə və s. sərf etməkdir. Allah Teala bizə qulaq neməti verib, məsələn, və qulaq nemətinin də şükrü bu neməti harama sərf etməməkdir, harama qulaq asmamaqdır. Allah Teala kiməsə var dövlət verib və bu var dövlətin şükrü, bu var dövləti malı israf etməmək, onu Allahın razı qaldığı işlərə sərf etmək, zəkatın vermək, sədəqə vermək və Allahın dinini yaymaqda istifadə etməkdir. Və kiməsə Allah Teala fiziki güc verib və bu fiziki gücün də şükrü odur ki, insan bu fiziki gücündən istifadə edib təkəbbürlük etməsin, zülm etməsin, kimisə haqqına girməsin, təvazökar olsun. Budur nemət. Kiməsə minik neməti verib və minik nemətin də şükrü bunu Allahın razı qaldığı işlərə sərf etmək və s. digər nemətlər də belədir. Və Allahın bizə verdiyi nemətlərdən biri də ev nemətidir. Ev həqiqətən də məskən, yaşadığımız evlər özü bir nemətdir. Və bugün biz ev nemətindən danışacağıq və bu nemətin necə Allaha şükrü necə olmalıdır, bu barədə danışacaq və müsəlmanın evi necə olmalıdır, bundan söhbət açacaq. Əvvəlcə onu qeyd edim ki, həqiqətən də ev neməti böyük nemətdir, qardaşlar. İnsan yorulduqda, gün ərzində, işdən sonra yorulduqda yenə evinə qayıdır, rahatlıq tapır və evin bir çox mənfəətləri var. Ev yayda bizi istidən qoruyur, qışda soyuqdan, həmçinin malımızı, ailəmizi qoruyur və s. çoxdur mənfəətləri. Və Allah Teala Quran-ı Kərimdə ev nemətini qeyd edərək, xüsusilə nemətlər içindən ev nemətini qeyd edərək buyurur: وَاللّٰهُ جَعَلَ لَكُمْ مِنْ بُيُوتِكُمْ سَكَنًا وَجَعَلَ لَكُمْ مِنْ جُلُودِ الْأَنْعَامِ بُيُوتًا تَسْتَخِفُّونَهَا يَوْمَ ظَعْنِكُمْ وَيَوْمَ إِقَامَتِكُمْ وَمِنْ أَصْوَافِهَا وَأَوْبَارِهَا وَأَشْعَارِهَا أَثَاثًا وَمَتَاعًا إِلَى حِينٍ. Ən-Nəhl surəsi 80-ci ayə. Allah buyurur: Allah evlərinizi sizin üçün yaşayış yeri etdi. Mal-qaranın dərilərindən istər səfərə çıxdığınız vaxt, istərsə düşərgə saldığınız zaman sizin üçün asanlıqla apara biləcəyiniz çadırlar, üstəlik də onların yolundan, tiftiyindən və tükündən müəyyən vaxta qədər istifadə edəcəyiniz ev əşyaları və başqa şeylər düzəltdir. Və Allah Teala bu ayədə bizə ilk olaraq daimi məskunlaşdığımız evləri Allah Teala bizə xatırladır. Şəhərdə yaşadığımız məskənlər, daimi məskənləri. Və buyurur ki: وَاللّٰهُ جَعَلَ لَكُمْ مِنْ بُيُوتِكُمْ سَكَنًا. Allah evlərinizi sizin üçün yaşayış yeri etdi. Niyə görə? Çünki əsas evimiz odur. Ən çox, adətən yaşadığımız ev daimi evimizdir. Və Allah Teala bu evləri səkən adlandırdı, məskən adlandırdı. Və məskən sözü ərəbcə sakin olmaq, rahatlanmaq deməkdir. Çünki insan evinə gəldikdə rahatlıq tapar. Və sonra isə Allah Teala səfərdə istifadə etdiyimiz çadırları buyurdu. Və buyurur ki: وَجَعَلَ لَكُمْ مِنْ جُلُودِ الْأَنْعَامِ بُيُوتًا تَسْتَخِفُّونَهَا يَوْمَ ظَعْنِكُمْ وَيَوْمَ إِقَامَتِكُمْ. Mal-qaranın dərilərindən istər səfərə çıxdığınız vaxt, istərsə düşərgə saldığınız zaman sizin üçün asanlıqla apara biləcəyiniz çadırlar etdi. Və bu ayədə Allah Teala bizə ev nemətini xatırlatdı. Və həqiqətən də ev neməti böyük nemətdir. Və baxın, əgər insanın evi olmasaydı, insan neynəyərdi? Və biz çox vaxt qarşımıza çıxır evi olmayan insanlar və görürük onların vəziyyəti necədir.
Və bugün yaşadığımız evlər, Allaha həmd olsun, hər cür müasir avadanlıqlarla və həmçinin də şəraitlə təchiz olunur. Qışda evi qızdıran cihazlar, yayda sərinləşdirən kondisioner, həmçinin daimi su, işıq, bunlar hamısı Allahın nemətləridir bizə və biz bunun şükrünü verməliyik. Və bayaq qeyd etdiyim kimi, evin şükrü necə olmalıdır? Evin şükrü belə olmalıdır ki, müsəlman bu evdə Allahı zikr edib, Allahı xatırlamalı, ibadət etməli, namaz qılmalı və həmçinin də evini haramlardan qorumalıdır. Bu cür olmalıdır, evin şükrü budur. Yəni evini, hər bir müsəlman öz evini şəriətə uyğun qurmalıdır və evindən hər bir haramı uzaqlaşdırmalıdır. Və müsəlmanın evi digərlərinin evindən fərqlənməlidir. Necə fərqlənməlidir? Müsəlman öz evində Allahı zikr etməlidir daim. Namaz qılmalıdır, Quran oxumalıdır və s. və həmçində haramlara, haram işlərlə məşğul olmamalıdır. Və əgər belə olarsa, müsəlmanın evi belə olarsa, əgər müsəlmanın o evdə ki, namaz qılınar, ibadət olunar, Allah zikr olunar və haramlardan uzaqlaşırlar, bu evdə böyüyən ailə də Rəbbani bir məktəb yaşayar. Və bu ailədə böyüyən övlad da həmçində düzgün yolda, Allahın dinində böyüyər. Və əgər əksinə, o evlər ki, namazlardan uzaq olar, yəni namaz qılınmaz o evdə, Allah zikr olunmaz, bütün günü ancaq dünya və əksinə haramlar edilər, bu evdə böyüyən uşaq da çox, belə deyək, İslamdan uzaq böyüyər. Və Peyğəmbərimiz sallallahu aleyhi və səlləm Allah zikr olunan evlə Allah zikr olunmayan evi müqayisə edərək bildirmişdir ki, Allah zikr olunan evlə Allah zikr olunmayan evin məsəli meyitlə diri insan, dirinin məsəlinə bənzəyir. Və Peyğəmbərimiz sallallahu aleyhi və səlləm buyurur: Məsəlul beytilləzi yuzkarullahu fihi vəl-beytilləzi lə yuzkarullahu fihi məsəlul hayyi vəl-meyyiti. Allah yad edilən evlə Allah yad edilməyən evin misalı diri ilə ölünün misalına bənzəyir. Hədisi Buxari və Müslim rəvayət edir. Və başqa bir hədisdə, Abdullah ibn Ömərdən gələn hədisdə radiyallahu anhumə, Peyğəmbərimiz sallallahu aleyhi ve sellem buyurur: İc'alu fi buyutikum min salatikum və la təttəxiduha qubura. Namazlarınızın bir qismini öz evlərinizdə qılın. Onları qəbirlərə çevirməyin. Peyğəmbərimiz sallallahu aleyhi və səlləm namaz qılınmayan, yəni söhbət nafilə namazlar deyil, ümumiyyətlə namaz qılınmayan evi Peyğəmbərimiz sallallahu aleyhi və səlləm qəbristanlığa bənzətdir. Çünki qəbristanlıqda namaz qılınmaz, cənazə namazı istisna olmaqla. Və başqa bir hədisdə Peyğəmbərimiz sallallahu aleyhi və səlləm buyurur: Lə təc'alu buyudakum məqabira, İnnəş-şeytanə yənfiru minəl-beytilləzi tuqra'u fihi suratul bəqarati. Evlərinizi qəbristanlıqlara çevirməyin. Həqiqətən şeytan Bəqərə surəsi oxunan evdən qaçar. Və nafilə namazlarını evdə qılmaq, məscidlərdə qılmaqdan daha fəzilətlidir. Peyğəmbərimiz sallallahu aleyhi ve sellem hədisdə buyurur: Kişinin fərz namazlarından sonra qıldığı ən fəzilətli namazı evində qıldığı nafilə namazıdır. Çünki evdə qılınan namaz riyadan uzaq olur. Amma fərz namazlarına gəlincə isə, fərz namazları sözsüz ki, məscidlərdə qılınması daha fəzilətlidir. Və kimin imkanı varsa, məscid yaxındırsa, azanı eşidirsə, bu zaman bu insana vacib olur ki, bu insan məsciddə namaz qılsın, cavab namazı. Və bu hədislərdən biz görürük ki,
Allah zikr olunan ev və Allah zikr olunmayan ev ölü ilə dirinin məsəlidir. Və həmçinin müsəlman gərək evinə girərkən Allahı zikr etsin, Bismillah desin və evində olarkən, yemək yiyərkən və hər bir işdə gərək Allahı xatırlasın. Peyğəmbərimiz sallallahu aleyhi və səlləm buyurur: İzə dəxələn rəculu beytəhu fəzəkər Allah ində duxulihi və ində tuamihi qalə şeytanu lə məbitə ləkum və lə əşə. Deyir, kişi evinə daxil olarkən və yemək yiyərkən Allahı zikr edərsə, yəni Bismillah deyərsə, şeytan deyər ki, öz yoldaşlarına, bu evdə sizə nə məskən var, nə də yemək. وَإِذَا دَخَلَ فَلَمْ يَذْكُرِ اللّٰهَ عِنْدَ دُخُولِهِ قَالَ الشَّيْطَانُ أَدْرَقْتُمُ الْمَبِيتَ. Və əgər evinə daxil olarkən Allahı zikr etməzsə, o zaman şeytan yoldaşlarına deyər ki, artıq məskən tapdınız. وَإِذَا لَمْ يَذْكُرِ اللّٰهَ عِنْدَ طَعَامِهِ قَالَ أَدْرَقْتُمُ الْمَبِيتَ وَالْعَشَاءَ. Və yemək yiyəndə də Allahı xatırlamazsa, o zaman şeytan yoldaşlarına deyər ki, artıq məskən də tapdıq yeməkdir. Və həmçinin, möhtərəm qardaşlar, müsəlmanın evi gərək şəkillərdən və həmçinin də itdən uzaq olsun. Yəni, evlərdə şəkillər saxlamaq olmaz və həmçinin də səbəbsiz olaraq it saxlamaq olmaz. Ümumiyyətlə, evdə it saxlamaq olmaz. Amma o ki, qaldı çöldə, iki səbəbdə saxlamaq olar iti. Ya qoruq məqsədi ilə, qorumaq məqsədi ilə qoruq, ya da ki, ov üçün. Bu iki məqsəddən başqa it saxlamaq müsəlmana yaraşmaz, haramdır. Və Peyğəmbərimiz sallallahu aleyhi ve sellem buyurur: Lə tədxulul mələikətu beytən fihi kəlbun və lə suratun. Mələklər içində it və şəkil olan evlərə girməzlər. Və bu hədis bizə dəlalət edir ki, evdə şəkil saxlamaq olmaz. İstər divardan asılmış olsun, istər stolun üzərində qoyulmuş olsun və səbəbsiz olaraq, hətta örtülü vəziyyətdə də, yəni səbəbsiz yoxdursa, hansısa bir sənət üçün deyilsə, o zaman saxlamaq olmaz. Niyə görə? Şəriət qadağan edir şəkili və həmçinin də bu əlavə olaraq, əgər bütdürsə, yəni heykəldirsə, bu daha da böyükdür bunun fəsadı. Şəriət bunu daha da çox qadağan edir. Çünki niyə görə? Çünki İslam dini şirkə aparan hər bir vəsiləni qadağan edir. Və şəkil və heykəl də məhz şirkə aparan vəsilələrdən biridir. Nuh əleyhissalamın dövründə İnsanların şirk etməsinə səbəb məhz şəkillər və heykəllər oldu. Adəm əleyhissalamın dövründən sonra uzun müddət insanlar şirk etmədilər. Və sonra şeytan yaxınlaşdı insanlara. Necə ki, bu hədis Abdullah ibn Abbasdan gəlir. Nuh surəsinin şərhində. Şeytan yaxınlaşdı insana. Və bildi ki, şeytan bildi ki, əgər insana birbaşa yaxınlaşıb desə ki, şəkilə ibadət elə, bütə ibadət elə, qəbrə ibadət elə, eləməyəcək. Bunu bilirdi gözəl. Və buna görə də üsulla yaxınlaşdı. Artıq təcrübə yığılmış, neçə ildir. Gəldi, dedi ki, onların içində salih insanlar var idi. Və bu salih insanlar öləndən sonra şeytan yaxınlaşdı insanlara və dedi ki, siz onları sevirsiniz. Elə deyilmi? Bəs niyə görə onların şəkillərini və heykəllərini düzəldib qoymursunuz qəbirlərinin üstünə? Bu ki, o bilinsin, bu onların qəbirləridir. Hətta bəzi rəvayətlərdə gəlir ki, əvvəl dirək qoydular, sadəcə dirək, sonradan şəkilə və heykələ çevirdilər. Və İbn Abbas deyir ki, belə də edildi, amma hələ ibadət olunmadı. Yəni, şəkili qoydular, amma ibadət olunmadı. Və sonradan elm unudulduqdan sonra ibadət olunmağa başladı. Və Nuh surəsində Allah buyurur: وَقَالُوا لَا تَذَرُنَّ وَدًّا وَلَا سُوَاعًا وَلَا يَغُوثَ وَيَعُوقَ وَنَسْرًا.
Onlar dedilər, Nuh qövmü dedi, öz bütlərinizi, tanrılarınızı tərk etməyin. Vaddı, Yaqusu, Yaubu, Nasrı, Suvanı, bunları tərk et. Bunlar hamısı salih insanların adları idi. Və vaxt keçdikdən sonra ibadət olundu. Və gəlin baxaq dövrümüzə, dövrümüzdə də elədir. İndi insanlar, salih insanların şəkillərini, iddia etdikləri şəkilləri, heç onların şəkilləri deyil o, Əli, Həsən, Hüseyin, iddia etdikləri şəkilləri asırlar maşınlardan, asırlar evlərdən, nə bilim, ciblərinə qoyurlar ki, və fikirləşirlər ki, bu onlara nəsə bir fayda və ya ziyan verər. Və ibadət edirlər ona və ondan kömək umurlar. Eləsi var ruzi umur, eləsi var övlad umur, eləsi var fikirləşir ki, bu varsa mənim evimdə, deməli mənim evim qorunur və s. hansı ki, bu şeylər Allahdan istənilməlidir. Və həmçində qəbirlər salih olmasında şübhə olan, yəni heç bilinmir bu insan salih olub, olmuyor. Amma qəbri müqəddəsləşdirilir, tikilib üstündə və ibadət olunur. Hansı ki, ən salih insan Peyğəmbərimiz sallallahu aleyhi və səlləmdir, ondan salih yoxdur. Və buyurur ki, mənim qəbrimi bütxanaya çevirmək. Və sonra başqa bir hədisdə ölüm ayağında Ayşə radiyallahu anhə deyir ki, Peyğəmbərimiz sallallahu aleyhi və səlləm buyurdu ki, Allah yəhudilərə və xristiyanlara lənət eləsin, öz Peyğəmbərlərin qəbirlərini bütxanaya çevirdilər. Məscidlər etdilər. Və buna görə İslam dini şəkli qadağan edir, heykəlləri qadağan edir və indi bəzi insanların evinə girirsən, quş, heyvanlar, heyvanların bütləri, bu heykəlləri gözəllik üçün, bu birincisi kafirlərə bənzəməkdir, bu bizdə yoxdur, bu bütpərəstliyin əlamətidir. Və eyni zamanda da şəkillər də buna aiddir. Və həmçinin də Peyğəmbərimiz sallallahu aleyhi və səlləm hədisdə buyurur və həmçinin it olan evlərə mələklər girmir. Və yalnız qoruq məqsədi ilə və həmçinin də o üçün istifadə olunan itlər istisnadır. Buxarinin rəvayət etdiyi hədisdə Peyğəmbərimiz sallallahu aleyhi və səlləm buyurur: "Mən iqtənə qəlbən leysə bi qəlbi məşiyyətin ov dariyyətin naqasa kullə yevmin min əməlihi qiratani." Mal-qaranı qorumaq, yaxud ov etmək üçün deyil, başqa məqsədlə iz saxlayan kimsənin savabından hər gün 2 qirat azalır. Və 2 qirat, necə ki, başqa hədisdə gəlir, dağ boydadır. Hər qirat dağ boydadır. Və bu da, bu hədisdə səbəbsiz olaraq it saxlamağın qadağan olmasından xəbər verir. Və həmçinin iti evdə saxlamağın başqa fəsadları da var. Bayaq qeyd etdiyimiz kimi, it olan evlərə rəhmət mələkləri girməz. Yəni, mələklər girməz deyəndə o demək deyil ki, ümumiyyətlə mələklər girmir. Mələklərin vəzifələri var. Elə mələklər var ki, onlar bizim əməllərimizi yazır və onlar daim öz yerindədirlər. Elə mələklər var ki, onlar qoruyucu mələklərdir. Elə mələklər var ki, onlar rəhmət mələklərdir, dua edirlər möminlər üçün. Və məhz bu mələklərdən məhrum olur insan. Yəni, it saxlayan insanın cəzası budur. Və həmçində 2 qirat azalır hər gün onun əməlindən, savabından. Və bu da böyük itkidir. Və üçüncüsü, it saxlamaq kafirlərə bənzəməkdir. Və Peyğəmbərimiz sallallahu aleyhi və səlləm də buyurur ki, "Mən təşəbbəhə bi qovmin fəhuvə minhum." Kim bir qövmə bənzədərsə özünü, o onlardandır. Və sonra, daha sonra isə it saxlamağın başqa fəsadları da var. Nəcasət və həmçinin də əziyyət verir. İtin bildiyimiz kimi ağzının suyu belə nəcisdir. Və hansı ki, itin ağzının suyu dəyən yeri 7 dəfə yumaq lazımdır, 1 dəfə torpaqla olmaqla. Və buna görə də qardaşlar, müsəlmanın evi gərək bu 2 şeydən, şəkil və itlərdən uzaq olsun.
Barakallahu li və lakum fil Qur'an və sunnə və nefa'ani və iyyakum bima fihi min al-ayat wal hikmə. Aqulu qawli hada və astaghfirullaha li və lakum və lisa'iril muslimin min kulli dhanb fastaghfiruhu innahu huval ghafurur rahim. Elhamdülillahi Rabbil alemin. Vessalatu vesselamu ala eşrefil enbiyai vel mursalin nebiyyina Muhammedin ve ala alihi ve ashabihi ecma'in. Muhterem kardeşler, evimizi ıslah etmek için düzgün dəvət aparmalıyıq. Və ümumiyyətlə dəvətçi ilk olaraq dəvətini öz evindən başlamalıdır. Necə ki Allah Teala Quran-ı Kərimdə buyurur: "Ya eyyuhellezine amanu hu enfusakum ve ehlikum naran waquduhan-nas vel-hijara." Ey iman gətirənlər, özünüzü və ailənizi yanacağı odlar və daşlar və insanlar olan oddan qoruyun. Və buna görə də Peyğəmbərimiz sallallahu aleyhi və səlləm bizə necə ki bütün işlərdə nümunədir, həmçinin də dəvətdə də və xüsusilə də evdə olan dəvətdə də Peyğəmbərimiz sallallahu aleyhi və səlləm bizim üçün nümunədir. Və Peyğəmbərlərin dəvəti nə ilə başlamışdı? Tövhidlə başlayır. Və buna görə də ilk olaraq hər bir kəs gərək evində dəvəti tövhiddən başlasın. Əgər evdə şirk varsa, gözmüncığı varsa və yaxud nəsə ibadət olunursa, nəsə müqəddəs baxılırsa, belə olan halda ilk dəvəti bundan başlamaq lazımdır. Və əgər dəvət düzgün aparılmazsa, bu halda bu dəvət fəsada gətirib çıxaracaq. Uğurlu olmayacaq. Və həmçinin də səbirli olmaq lazımdır dəvət edərkən. Və səbir çox önəmlidir. Və baxırsan, bəzi qardaşlar, maşallah kənarda, evdən kənarda çox gözəl dəvət aparır, səbirlidir. Bax, belə çox əziyyət də verirlər ona kənarda, səbr edir, dəvət edir. Amma evinə gəlincə isə evdəkilərə acılayır, evdəkilər ondan bir şey soruşanda onlara kobud rəftar edir. Və bu şeytanın hilələrindən biridir ki, vacibi, ən vacib olan tərk edib, insanı vacib olmayana yönəldir. Hansı ki, ilk vacib olan onu öz ailəsindən başlamaqdır. Və ailəni, evi islah etmək üçün gərək ən önəmli olandan başlayasan. Və əgər əxlaq, əgər əqidə, yəni tövhid bərqərar olarsa bir evdə və digər məsələ haramlar da istər-istəməz tədricən aradan qalxacaqdır. Və Allahdan istəyirəm ki, Allah Teala bizim evlərimizi və ailəmizi islah eləsin. Amin. Allah bizim xalqa hidayət versin. Amin. Və o yerlərdə ki, müsəlmanlar əziyyət çəkirlər. Allah Teala onlara kömək olsun. Amin. Və Allah Teala bizim axirət yurdumuzu Firdos cənnəti eləsin. Amin. Aqulu qawli hada ibadallah. İnnallaha ya'muru bil adli vel ihsani ve ita'i zil qurba ve yenha 'anil fahşai vel munkari vel baghi ya'idukum la'allakum tadhakkarun. Fazkurullahal azimel celile yezkurkum veşkuruhu ala ni'amihi yazidkum ve lezikrullahi akbar. Allahu ya'lemu ma tasna'un.